Salam, hər vaxtınız xeyirli olsun, dəyərli kanal izləyiciləri, əziz dördüncülər və hörmətli valideynlər. Çinar yayımlarının 4-cü sinif üçün yarpaq test vəsaitindən izahlarımız davam edir. Mövzumuz test 47-də kəsrlərin müqayisəsidir. Kəsrləri necə müqayisə edirlər, hansı şəkildə müqayisə olunur, bunlar haqqında qısa məlumat verim, ondan sonra tapşırıqlara keçmiş oluruq. Kəsrləri müqayisə edərkən iki şərtə baxma, hələ ki 4-cü sinif səviyyəsində. Deməli, məxrəcləri bərabər olan kəsrlərin müqayisəsi, bir də sürətləri bərabər olan kəsrlərin müqayisəsi. İlk öncə məxrəcləri bərabər olan kəsrləri müqayisə edərkən, məsələn deyək ki, biz 5/2 kəsri ilə 5/3 kəsrini müqayisə ediriksə, burada məxrəclər bərabərsə sürətlərə baxırıq. Sürəti böyük olan kəsir böyük, kiçik olan kəsir kiçikdir. Deməli, burada 2 3-dən kiçik olduğuna görə 5/2 kəsiri də 5/3 kəsirindən kiçik olacaq. Ona görə də kiçikdir işarəsini yazmış oluruq. Deməli, məxrəcləri bərabər olan kəsirlərdə sürəti böyük olan kəsir böyük, sürəti kiçik olan kəsir kiçikdir. Bunu yaddan çıxartmayaq. Bir də ki, sürətləri bərabər olan kəsirlər var ki, sürətləri bərabər olan kəsirlərdə isə tərsinədir. Məxrəci kiçik olan kəsir böyük, məxrəci böyük olan kəsir kiçikdir. Məsələn, deyək ki, biz yazırıq 7-də 5 ilə, məsələn, yazmış oluruq ki, 12-də 5-i müqayisə aparmış oluruq. Burada sürətlər bərabərdir. Məxrəclərinə baxırıq. Birinin məxrəci 7-dir, birinin məxrəci 12-dir. Məxrəci kiçik olan kəsir böyükdür. Yəni, məxrəci 7 olan, məxrəci 12 olan kəsirdə nə olacaq? Böyük olmuş olacaq ki, ona görə də burada böyükdür işarəsi qoymuş olur. Və bu qaydalara görə biz müqayisə aparmış olarıq ki, əlbəttə, bəzi kəsirlər olacaq ki, bunları məxrəcləri müxtəlif olacaq, onları eyni məxrəcə gətirmək lazımdır. Məsələn, deyək ki, ixtisar aparmaq lazımdır. Ondan sonra və yaxud da ki, vurmaq lazımdır. Məsələn, deyək ki, burada yazıb ki, 4-də 1 ilə, məsələn, deyək ki, 8-də 3-ü müqayisə aparmaq lazımdır. O zaman biz 4-də 1-i də nə edirik? Sürət və məxrəcini eyni bir ədədə vursaq 8-i alınacaq. Burada neçə alınır? 8-də 2 alınmış olur. Bu tərəfdə 8-də 3 alınır. Bundan sonra bunları müqayisə apar ki, deyir ki, hə, tamam, kiçikdir və yaxud da ki, böyükdür. Keçək tapşırıqlara. Tapşırıq 1-dən başlayırıq. 1-də yazır ki, 9-da A bərabərdir, B-də 7 olarsa, A və B-nin yerinə hansı rəqəmlər yazılmalıdır? Deməli, bunun məxrəci 9 olduğuna görə, burada da B-də 9 olmalıdır. Burada sürət 7 olduğuna görə, bunlar bərabər, burada 7 olmalıdır ki, deməli, A 7, B-də 9 olmalıdır. A 7, B 9, B variantında var. Növbəti tapşırığa başlayaq, görək nə yazır. Yazır ki, yerə dağılmış muncuqların 16/3 hissəsini Nigar, 16/5 hissəsini Lalə, 16/2 hissəsini Nailə, 16/6 hissəsini isə Əfsanə yığdı. Qızlardan hansı daha çox muncuq yığıb? Burada ən çox olan, yəni məxrəclərə baxır ki, sürəti ən böyük olan, məxrəclər 16 olduğuna görə, deməli, sürəti ən böyük olan böyük olmuş olur. Bizdən də ən çox olanı istəyir. Birində məsələn 3-dür, digərində 5-dir, 2-dir, 6-dır. Ən böyüyü, yəni sürət neçədir? 6 olduğuna görə, deməli, hansı əfsanənin yığdığı ən çox olmuş olacaq ki, doğru cavab D variantında verilmişdir. 3-ə baxırıq. Yazır ki, n bərabərdir 7 olarsa hansı kəsir daha kiçikdir? Bunların hər biri 7 yazmış olsaq, deməli, sürətləri bərabər olan kəsirlərdə məxrəci böyük olan kəsir kiçikdir, məxrəci kiçik olan kəsir böyükdür. Burada da kiçikdir soruşursa, deməli, məxrəci böyük olan kəsirə baxırıq ki, bu da 9-dur, doğru cavabımız D variantında verilib. Davam edirik. 4-də yazır ki, verilmiş kəsirləri kiçikdən böyüyə doğru sıralasaq, 5-ci kəsir hansıdır? Kiçikdən böyüyə doğru sıralamış olsaq, hər birinin məxrəci 15-ə bərabərdir. Deməli, ən kiçiyi burada olacaq 3 olan, bu 1 olacaq. Sonra ikinci baxırıq ki, 3-dən sonra 4 gəlir, yoxdur, 5 var, deməli bu 2 olacaq. Sonra 6 gəlir, yoxdur, 7 var, 3 bu olmuş olacaq. Bizə 5-ci lazımdır. 4-cü olacaq 15-də 8 olan, 5-ci olacaq 15-də 10 olan. Deməli, hansıdır? Bizə 4-cü, deməli, 5-ci kəsir hansı olacaq? 4-cü olacaq ki, bu da C variantında verilmişdir. Davam edək. Növbəti tapşırıq 5-ə baxırıq. 5-də yazır ki, aşağıdakı müqayisələrin hansında ulduzun yerinə 12 yazıla bilməz? Baxırıq ki,
müqayisə aparıblar. 15-də ulduz olanı böyükdür. 15-də burada 12 yazıla bilər. Yəni bu 12 ola bilər. Burada baxırıq ki, kiçikdir. Burada da 12 yazıla bilər. Çünki sürətləri bərabər olan kəsrlərdə məxrəci böyük olan kəsr kiçikdir. Bizə də kiçik olan 12 yazıla bilər, bəli. Yazıb ki, 16-da 13 kiçikdir. 16-da 12 yaza bilmərik. Çünki 12 yazsaq bu zaman böyük olmaz, kiçik olmuş olacaqdır ki. Ona görə də, yəni 16-da 13 kiçik olduğuna görə 12 ola bilməz burada. O səbəbdən də C variantı deyirik. Burada da istəsək, yəni bu şəkildə 12 yazsaq, bu da yəni yaza bilərik 12 bura. Doğru cavabımız C variantında verilmişdir. 6-ya baxırıq. Yazır ki, hansı variantdakı kəsrlər böyükdən kiçiyə doğru düzgün sıralanmayıb? Hansında sıralanmayıb böyükdən kiçiyə doğru? 15-də 14, 15-də 12, 15-də 8, 15-də 7. Bu sıralanıb, doğrudur. Yəni böyüklər, ümumiyyətlə belə deyək də, sürətlər bərabərsə məxrəclərinə baxırıq. Məxrəclər bərabərsə sürətlərinə baxmış olur. Burada sürətlər bərabərdir. Deməli, böyükdən kiçiyə doğru sıralanıb. Deməli, 13, sonra ondan böyüyü 17, ondan böyüyü 19. Deməli, böyüdükcə, məxrəc böyüdükcə kiçilir axı. Deməli, bu doğrudur. Bu da doğrudur. Sonra baxırıq 17, 13. Burada isə kiçikdən böyüyə doğru yox, böyükdən kiçiyə doğru yox, baxırıq. Burada nə idi? Kiçikdən böyüyə doğru gedib. Bizə isə böyükdən kiçiyə doğru lazımdır. 17-də 7. Deməli, nə olub? Bu kiçikdir 13-də. Nə olacaq? 7-dən. Bu da kiçikdir 12-də 7-dən. Deməli, biz kiçiyə doğru, yox, böyüyə doğru getmiş oluruq və düzgün sıralanmayıb. Burasına baxırıq. 20-də 16, 20-də 12, 20-də 8, 20-də 7. Bu da nə olacaq? Böyükdən kiçiyə doğru getmişdir. Bura böyükdür. Böyükdür, böyükdür. Yəni birinci tərəf böyükdür. Sol tərəf sağ tərəfdən böyükdür. Deməli, doğru cavabımız C variantında verilmişdir. 7-yə baxırıq. Yazır ki, hansı tərəzidə sual işarəsinin işarəsinin əvəzinə böyükdür işarəsi yaza bilərik. Hansında böyükdür işarəsi yazır? 12-də 5, 12-də 9-dan böyükdür yaza bilmərik, kiçikdir. Daha sonra B-yə baxırıq. 9-da 8, 13-də 8-dən nə yazırıq? Əlbəttə ki, böyükdür yazırıq. Bizdən də böyüyün istəyirdi. Doğru cavabımız elə B variantı. Çünki sürətləri bərabər olan kəsirlərdə məxrəci kiçik olan kəsir böyükdür. 8-ə baxırıq. Görə 8-də nə yazır? Yazır A və B-nin yerinə aşağıdakılardan hansını yazsaq kəsirlərin müqayisəsi doğru olar. A və B-nin yerinə yazır. Hansını yazsaq? Məsələn, burada 3-ü yazmış olsaq, 4 ilə 3-ün cəmi eləyəcək 7. Burada 15-dən 5-i çıxsaq, eləyəcək 10. Bu, birinci tərəf kiçik olmuş olacaq. Yəni, bu olmaz. A getdi. Sonra B-dəki ədədlər olur. Məsələn, 4-dən 4 eləyəcək 8. Sonra 12-dən 5 çıxanda isə 7 etmiş olur. Deməli, bura 4 yazsaq, burada da 12 yazsaq, həqiqətən də bu müqayisə doğru olar. Doğru cavabımız elə B variantında verilir. Növbəti suala baxırıq. 9-da yazır ki, aşağıdakı fiqurların rəylənmiş hissələrini göstərən kəsirləri böyükdən kiçiyə doğru düzsək, ardıcıllıq necə olar? Deməli, rəylənmiş hissələrinə baxırıq ki, bunlar üçün kəsir yazmış olsaq, hər biri eyni sayda olaraq 16 bərabər hissəyə bölünür. Birincisi 16-da neçədir? 16-da 4-düdür. Digərinə baxırıq ki, 16-da neçədir? Bax, buradakı 16-da 1, 2, 3. Burada 4-ü deyil, axı 5-idir. 1, 2, 3, 4, 5-idir. 5 yazaq. Aha. Burada 1, 2, 3, 4, 5, 6, 7-si. Daha sonra burada da 16-da neçədir? 16-da 1, 2, 3, 4, 5, 6-sı. İndi biz bunları deyir ki, böyükdən kiçiyə doğru. Ən böyüyü burada, yəni bunların işarəsinə görə qırmızı üçbucaq olmalıdır. Ondan sonra kvadrat olmalıdır, sonra da dairə olmalıdır. Üçbucaq, kvadrat, dairə. Üçbucaq, kvadrat, dairədə D variantında verilmişdir. Bu qədər. Keçirik növbəti sual, 10-cu suala. Yazır ki, verilmiş kəsirlərə hansı şagird düzgün müqayisə etmişdir? Birinciyə baxırıq ki, burada 13-də 7, 13-də 3, 13-də 6.
13'də 7 böyükdür 13'də 3-dən. Bu da böyükdür 13'də 6-dan. Xeyr, bu düzgün deyil. Çünki 13'də 3 13'də 6-dan böyük deyil. Daha sonra baxırıq ki, 13'də 3 kiçikdir 13'də 6-dan. Bu da kiçikdir 13'də 7-dən. Doğru cavabdır. Deməli, doğru B variantında verilib. 11-ə baxırıq. Yazıcı sürəti 5 olan kəsirin məxrəcinə 6, 10, 7, 9 ədədlərinin hansını yazsaq, kəsir digərlərindən nisbətən daha böyük olar. Ən kiçiyini yazsaq, ən kiçik hansıdır? Yəni, məxrəc kisildikcə məxrəcinə yazarıq. Məxrəc kisildikcə böyüyür kəsir. Ona görə də 6-nı yazsaq doğru cavab A variantı. 12-də yazır ki, C və D-nin yerinə yazıla biləcək ən kiçik ədədlərin cəmini tapın. Baxırıq ki, 15-də C böyükdür 15-də 8-dən. Ən kiçik ədədlərin, ən kiçik neçə yaza bilərik? 9 yaza bilərik. Burada 7-də 4, 7-də neçədən kiçikdir? Əlbəttə ki, 7-də 5-dən kiçikdir. Ona görə də bunların da cəmini istəyir. 9-dan da 5-in cəmi 14 A variantında verilib. 13-ə baxırıq ki, rəngli hissələrə uyğun kəsirləri müqayisə edin. Rəngli hissələr, baxırıq neçə hissəyə bölünüb? 1, 2, 3, 4, 5, 6. 6-dan neçəsidir? 6-da 3-üdür. Burada neçəsidir? 1, 2, 3, 4, 5, 6. 6-dan neçəsidir? 6-da 5-idir. Müqayisə aparmış olsaq 6-da 3 kiçikdir 6-da 5-dən. 6-da 3 kiçikdir 6-da 5-dən B variantında verilmişdir. Rəngli hissələr, bəli. 15-ə baxırıq, yazır ki, 8-də 4 kəsirindən kiçik olan kəsir hansıdır? 8-də 4 kəsirindən kiçik olan. Bunların hər birinin məxrəcini 8-ə gətirmiş olsaq, bu eləcək 8-də 4 etmiş olacaq. Bu eləcək 8-də 1 zaten. Bu da ümumiyyətlə 7-də 4-dür. Bu 8, yəni sürətləri bərabərdirsə, burada məsələn deyək ki, müqayisə aparmış olsaq, 7-də 4 nədir? Böyükdür 8-də 4-dən. Bizdən də 8-də 4 kəsirindən kiçik olan kəsir lazımdır bizə. 8-də 4 kəsirindən kiçik olan 8-də 1 D variantında verilmişdir. Zaten bunlara ehtiyac yoxdur, amma yenə də hər ehtimala baxır. Burada bu bərabərdir, bu böyükdür, bu böyükdür, bu da kiçikdir. Bu qədər növbəti video izahda görüşərik. Məxrəcləri bərabər olan kəsirlərin toplanması və çıxılması olacaq. Hələlik sağ olun.